videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Ukraynada baş verənlər iki Slavyan ölkəsi arasındakı münasibətlər çərçivəsini aşaraq Rusiya qərb qarşıdurmasına çevrilib. İki aydan çoxdur bütün dünya diqqətini bu bölgəyə yönəldib. Başda Suriya və Əfqanistan olmaqla bütün digər problemlər demək olar ki, unudulub. Telegraf.com xəbər verir ki, bunu Türk Profesör İlyas Kemaloğlu Anadolu'da yayımlanan məqaləsində bildirib. Onun sözlərinə görə, hadisələri yaxından izləyən ölkələr arasında keçmiş Sovet Respublikaları da var. Vatikanı ölkələr müstəqilliyi əldə etdikdən sonra Rusiyadan uzaqlaşdıqları üçün Avropa Birliği daxilində Moskva əleyhinə mövqe tutublar. Belarus Prezidenti Aleksandr Lukaşenko son illərdə qərblə yaşadığı problemlərə görə Moskva ilə birgə hərəkət edir. Orta Asiya ölkələri isə məsələyə çox ehtiyatla yanaşır. Moldova və Gürcistan isə ən diqqət çəkən yanaşma nümayiş etdirir və eyni zamanda ən çox narahat olan da bu iki ölkədir. Hər iki dövlət əvvəldən qərbin Rusiyaya qarşı tətbiq etdiyi sanksiyalara qoşulmayacaqlarını açıqlayıb. Bunun birinci səbəbi onsuz da ağır vəziyyətdə olan iqtisadiyyatlarının bunun altından çıxa bilməyəcəyi faktıdır. İkincisi indiki mərhələdə Moskva ilə daha çox problem yaşamaq istəməmələrdir. Digər səbəbi isə şübhəsiz ki, hazırda hər iki dövlətin ərazi bütövlüyü problemi var. Hələ 2008-ci ildə Cənubi Ossetiya və Abxaziya Gürcistandan dırnaqarası müstəqilliklərini elan ediblər. Bu dırnaqarası respublikaların müstəqilliyi Rusiyadan başqa demək olar ki, heç bir ölkə tərəfindən tanınmasa da zaman onların xeyrinə işləyir. Moldova isə 1991-ci ildən Dnestriyanı bölgə problemi yaşayır. Kemaloğlu bildirib ki, son günlər Moldova və Dnestriyanı bölgə yenidən Avropanın diqqətini cəlb edir. Stat. Buna səbəb aprelin 25-də bölgədə baş verən partlayışlardır. Tiraspol'dakı hərbi hava limanı, Grigoriopol'dakı radio qüvvələri, Parkan kəndindəki hərbi obyektlər hədəf alınıb. Dnestriyanı bölgəsinin nümayəndələri hadisələrin səbəbkarı kimi Ukraynanı görsələr də, Moldova prezidenti Maya Sandu bundan regiondakı separatçıların məsuliyyət daşıdığını deyib. Dnestriyanı bölgədəki bu gəlişmələr bir neçə aspektdən önəmlidir. Belə görünür ki, Rusiya Ukraynanın Odessa bölgəsindən Moldova sərhədinə qədər irəliləməyi planlaşdırır. Moskva bununla Ukraynanın dənizə çıxışını və Kırımla əlaqəsini kəsmək istəyir. Rusiya buna nail olsa, illərdir dəstəklədiyi və Moldova ilə münasibətlərində istifadə etdiyi Dnestriyanı bölgə ilə də qonşu olacaq və beləliklə bu bölgəni öz nəzarət altına alacaq. Rusiya Gürcistan və Ukraynada olduğu kimi Moldovanın da Avropa Birliyi və NATO-ya inteqrasiyasının qarşısını almağa çalışır. Professor baş verənlərdən sonra Moldovanın Rumıniyaya birləşmək məsələsinin yenidən gündəmdə olduğunu qeyd edib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.